Ermənistanda Başnazir Nikol Paşinyanın istifasına tələb edən müxalifət tərəfdarları geri çəkilmək niyyətində deyil. İrəvanda mütəmadi baş verən toqquşmalara və etirazçıların həbslərinə baxmayaraq, aksiya iştirakçıları meydanlardan çəkilmir. Əksinə onlar sıralarını genişləndirmək üçün əhaliyə davamlı çağırışlarda edir. Ermənistanın Başnaziri Nikol Paşinyan istifa vermək niyyətində deyil. Yerli mənbələrin məlumatına görə, nümayişçilərin hökumət əleyhinə etiraz aksiyası fonunda Paşinyan ailə üzvlərini paytaxtdan çıxarıb və bunun ardınca bir qrup tərəfdarı ilə görüşüb. Paşinyan komandasına açıq şəkildə bildirib ki, nəyin bahasına olursa olsun hakimiyyətdə qalacaq və istifa verməyəcək. Görünür bu səbəbdəndir ki, hakim partiyadan olan deputatlar da etirazçıların hücumlarına məruz qalır. Akop Aslanyan və Ovik Ağazaryanlı iki deputat Ermənistanın müstəqilliyi günündə Yerablur hərbi panteonunu ziyarət etmək istəyiblər. Amma onları qəzəbli kütlə qarşılayaraq təhqir edib. Hətta ərazidə olan polislər də müharibədə məhv edilmiş hərbçilərin yaxınlarının fiziki təzyiqlərinin qarşısını ala bilməyiblər. Vətəndaşlardan biri Ağazaryana yumruq vurub. Yeri gəlmişkən, bugün hakimiyyətə qarşı etirazlar eyni vaxtda İrəvanın müxtəlif hissələrində təşkil olunub. Respublika meydanı, parlament binası və hökumət evi qarşısında toplaşan etirazçıların bir tələbi olub. Paşinyan istifa verməlidir. Bütün hallarda aksiyalar polislə toqquşmalarla yadda qalıb. Etirazlara qoşulan Demokratik Konsolidasiya Partiyasının sədri Suren Petrosyan isə kütləvi aclıq aksiyasına başladıqlarını elan edib. O, bütün din xadimlərini, o cümlədən bütün ermənilərin katolikosu 2. Qaregini, ziyalıların nümayəndələrini, elm, mədəniyyət xadimlərini və idmançıları bu mübarizəyə qoşulmağa çağırıb. Etirazçılar İrəvanın mərkəzində Qaregin Nijdənin abidəsinin önünə yürüyüş eləyərək aclıq aksiyasına burada davam edəcəklərini bildiriblər. Ötən gecə isə Ermənistan polisi paytaxta keçirilən etiraz aksiyasında 30 nəfəri saxlayıb. Onlardan 28-nə qarşı cinayət işi açılıb. 2 nəfər isə inzibati məsuliyyətə cəlb edilib. Bəxtiyar Fətullayev, ATV Xəbər.